Wagner özel hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin ciddi maliyyə sıxıntısı yaşayır. Missiyas xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bunu BBC-nin müxbiri Gordon Correa deyib. O bildirib ki, Prigojin Rusiya daxilində və xaricində öz aktivlərini satır, həm də Wagner muzlularının sayını azaldır. O, bütün bunları ciddi maliyyə gərginliyi yaşaması səbəbindən edir, deyə jurnalist vurğulayıb. Qeyd olunub ki, Prigojinin Belarusda olmasına baxmayaraq, son həftələrdə onun hərəkətləri məhdudlaşdırılıb. Wagner rəhbərinin təyyarəsi tez-tez uçuşlar edirdi. İndi isə onun orada olub-olmadığı məlum deyil. Daşqın Həsənov, Leyla Səməndər, Heydər Həsənli, Misiya TV.